Arzuladığınız həyatı özünüzə çəkə biləcəyinizi bilirdiniz. Bunun üçün enerjinizi daim yüksək saxlamalısınız. Hələ qədim zamanlardan insan üçün lazım olan enerjilər, misal pul, sevgi, bunları insan özünə çəkmək üçün müxtəlif dəyərli daşları üzərimizdə gəzdirmək məsləhət görürdülər. Əgər enerji səviyyənizi yaxşılaşdırmaq istəyirsinizsə, müxtəlif elementlərin gücünü özündə birləşdirən sağlamlıq aksesuarı kimi tanınan Tianxi enerji qolbaqlarını istifadə etməlisiniz. Bu qolbaqların ağ, qara və boz növləri hal-hazırda mövcuddur. Qolbağın faydalı xüsusiyyətlərə malik olduğu titan və maqnit elementləri qan dövranını yaxşılaşdıra və enerji səviyyələrini tarazlaşdıra bilir. Təzyiqi və yuxu sistemini normallaşdırır, bədən ağrılarını aradan qaldırır və yorğunluğu götürür. Bu qolbaqlar hər kəsə tövsiyə olunur. Ən əsas da kompüter, mobil telefon, texniki cihazların zərərli şüalarına məruz qalan, immun sistemi zəif olan, işdə və ya təhsildə hədsiz yüklənən, az hərəkətdə olan, təzyiqi yüksək olan, yuxu sisteminə problem olan hər kəsə tövsiyə olunur. Həm xanımlar, həm bəylər üçün olan, təmiz qızıl suyuna salınmış, hər geyiminizlə uyğun gələn bu aksesuarları siz də əldə eləmək istəyirsinizsə, vaxt itirmədən mənimlə əlaqə saxlayın.